Hə, dostlar, yığılışdıq. Yəni bu gözəl günü təbrik eləmək lazımdır. Çünki istədiyimiz əmələ gəldik, çatdıq. O balıqçı rəisin başını oynatmışıq, xəbərimiz var. Balıqçı rəis gedib həmin o 3 adamını tutub, aparıb öz yerində saxlatdırıb. İndi gedir onun qardaşı ilə görüşməyə. Xəbər gəldi, çatdı mən qulağıma. İndi mən özüm, şəxsən özüm, Bosun qardaşı olaraq, yəni Bosun əsl varisi olaraq gedəcəm. Həminki o iş adamının qardaşı ilə danışacağam ki, qardaş, sənə yəni konkret hörmət eləmirlər də. Yalandan boş-boşuna durub onlarla nəyə görüşürsən? Özdəki balıqçı rəis bunların maşınını qaçırdıb. Xəbəriniz var? Qardaşım, hamısını özüm baxmışam. Özüm hamısını bir-bir təşkil eləmişəm. Gedmişəm, o videonu çəkmişəm, göstərmişəm həmin iş adamına. Sonra həmin maşını özüm götürmüşəm, aparıb satmışam. Daivo Nexia'mızı satdım. İndi əlimizdə Diyanda, nəbi, bu. Əlimizdə konkret pul var. İndi özümüzə bir dənə rahat, normalli maşın ala bilərik. Prosesə elə eləmək lazım ki, arada qaynasın, həminki GMC yaddan çıxsın, o pul da bizə qalsın. Nəyə başa düşürsünüz, elə bir şey fikirləşin ki, yəni ideal bir şey olsun. Ən azından o pulu oradan qıraq. Qardaş, mən ustayam. Mən də sizin yanınıza gəlmişəm. Bu dəqiqə ağlar vəziyyətdə qalmışsa, balıqçı rəisin yanında mən adam kimi yaşayırdım. Bu nə də? Harda qalırsınız siz? Kirayə evdə ayda 200 manat verirsiniz, nə qalırsınız burada? İç günündədir, qardaş. Normal ev tapmaq lazım. Özümüzə. Qardaş, normal evdən sonra da bir dənə özünüzə maşın tapın da. Mənim maşınımı təbii ki, yaman günə qoyduz axı. Motoru bir damcı bunun problem yaransa, biz sən nə qədər pul eləyəcək? Özünüzə sən canı bir dənə maşın alın, öz maşınımı yaman günə qoymayaq. Usta, səncə nə problemi çıxdı maşının? Problem zad yoxdur? Yox, qaqa, yox, gül kimidir. Sən də elə ağlayırsan ki, əməlli başlı motordur da bu. Daşlayan motorlardan biridir bu. 8 silindir, 5 litr. Bağla, bağla bunu. Boş-boşuna açıq toz torpaq olmaz. Bəs problem sür getsin qaqa. Narahat olma. Hə, yaxşı brat, yaxşı. İndi deməli əlimizdə 2 dənə maşının pulu var, düzdür? Həminki maşını da qardaşımın dediyinə görə balıqçı rəis o həminki iş adamının maşını qaçırdıb, aparıb kirayə qaraja. Yəni gördüyünə görə elə olub. İndi ortalıqda bir dənə onlarda maşın qalıb, bir dənə də bizdə. Bu pulun da itkisini yəqin ki bu, hə, indi bunu nətər eləyək ki, GMC, yəni yaddan çıxsın. Söhbət ortalıqda həminki Toyota'ya qayıtsın. O Toyota'nı oradan alsınlar, sonra qayıtsın GMC-ni istəyəcəklər, biraz qəribə olacaq. Ona görə ağlı işlətmək lazımdır ki, balıqçı rəis o GMC-ni istəməsin. Bir də ki, o həminki varlı iş adamı öz maşında qaytarmasın, yoxsa qaytarsın. Biraz qırğın istəyirəm də orada. Ona görə normal fikirləşib, yəni mən ona gedib danışmalıyam. Nə məsləhət görürsüz? Qaqa, məncə belə eləyək. Sən ged onunla danış, deyən ki, belə belədir. Maşını orada qalsın, maşın orada qalsın. Yəni söhbət bağlı lansın da. Elə bir ki, kirayə qarajla balıqçı rəis bu söhbətin üstündən aynətər eləyə, özüm də bilmirəm. Belə eləyə də qardaş. Sən ged onunla danış, denən ki, sizin maşını qaçırdıblar. Yəni bunlar həqiqətən sizə hörmət eləməyəcəklər. Yəni bir dənə səhviz olsa, sizin də üstünüzə hücum eləyəcəklər. Bax belə də denən. Denən ki, ged o öz maşınını götür oradan, Toyotanı. Qoy ziyan çəkən kirayə qaraj olsun, balıqçı rəis olsun. Başa düşsən, bu varlı iş adamları olmaz. Çünki biz onlarla iş görəcəyik. Bundan sonra nəsə problem olsa, onlara bir dənə tırka veririk, konkret qaçırlar balıqçı rəisin üstünə. Hə, düz deyirsən, baba, yaxşı fikirdir. İndi mən gedib elə tırkalamalıyam ki, o öz maşınlarını istəsinlər. Ortada balıqçı rəisinin kirayə qaraj, yəni mənfiyə getsinlər. O mənfi də bizim cibimizə gəlsin. Yəni onsuz bizim pulumuzdur, o bizim haqqımızdır. Hə, indi məndən ağarım. Baba, boyda pul var ortalıqda, düzdür? Bir dənə normal kirayə ev tapmaq lazımdır, ya bir dənə maşın alım. Hansını istəyirsiniz? Maşın yoxsa ev? Qaqa, sən ən yaxşısı bir dənə maşını təşkil elə. Nə pul qalar da ortalıqda, yəni ondan sonra da kirayə ev tutarıq. Məncə hələ ki bilinmir nə qədər büdcəmiz olacaq bundan sonra. Hal-hazırda 130 min manat pulumuz var. 30 minlə ev ala bilərik, 100 minlə də maşın ala bilərik. Və yaxud da 2 dənə xırda maşın ala bilərik. O ucuz maşın olmasın qardaş, mən bahalı maşın olmalıdır ki, ən azından yəni bir yerə görüşə gedəndə mən görsünlər ki, adi adam deyiləm. Ona görə bahalı maşını ən üst səviyyədə tut. Elə maşın al ki, yəni dayday maşın olsun, yəni hörmət olunması bir maşın olsun, yaxşı? Yaxşı qaqan, problem yoxdur. Vəzir, mən də sənin maşını götürürəm, gedirəm ora. İndi bir dəqiqə sənin maşından başqa yoxdur. Orada taksi ilə getsən biraz düz çıxmayacaq. Yəni biz öz varlığımızı bu maşında ən azından göstərmək imkanımız var. Getdim mən. Siz də gedin bir dənə maşın baxın. Normal bir dənə maşın olsun. Qalanını da ki mən özüm həll eləməyə çalışacağam. Davay, mən getdim. Qaqa, sən can yavaş sür, xahiş edirəm. Motorum zadını dağılar, sonra ziblə düşərəm. Amma yox, pulları var ya bundan sonra. 130 min pul var. Kef elə. Mən də bunu bir dənə 10 min götürüm o həminki yerdən. Bir dənə maşınımı yüngül var, rasxodniklərini dəyişim. Sonra xırda xırış da bir dənə qəşəng vid fason vermək lazımdır. Alarıq qaqa, pul çoxdur onsuz. Gəlin getdik. So, mən bir dənə tez şəkildə gedim ondan görüşüm. Həminki varlı iş adamın qardaşı ilə. Konkret yəni bunların başlarını oynatmışıq da yəni. Düzdür, əziyyət çəkən kim oldu ortalıqda?
varlı iş adamı oldu əziyyət çəkən. Əziyyət çəkən burada balıqçı olmadı. İstəyirəm ki o balıqçı olsun da əziyyət çəkən burada. Bundan sonra yəni vəziyyət belədir. Onlar nə iş gördü, əksinə biz də ondan yəni bərabər iş görməliyik ki, bunların başlarını oynatsaq. Onlar axırda özləri bezəcək, deyəcək qardaş, gələ bu açarlar sənin, bu obyektlər sizin, bundan sonra mən çəkirəm. Yəni elə bir vəziyyəti gətirib çıxardı zaman. Varlı iş adamına demişdim ki, səhər tezənə gələcəm, səndən görüşəcəm. Bir dənə problem yoxdur, tez şəkildə getməliyəm. Bu şəkildə ortalıqda məsələ qalır ki, maşın nətər bizə qalsın. Maşını pulunu istəsələr, maşını axtarsalar, yəni gəlib məndən tapacaqlar. Biz deməyiz ki, mən pul zad verən deyiləm, maşın verən deyiləm ki, gəlib mənə əlimə çatır. Ya əziyyət çəkən balıqçı olacaq ya da ki, varlı iş adamına. Bu da varlı iş adamının qardaşı 11 SS 650 nömrəsi ilə. Danışdım dostlar, dedi qıraq məhəllədəyəm. Gəl 2 dəqiqə görüşək, dedi nə söhbətin varsa tez bazar. Deyir, çünki balıqçı rəis gəlir, ondan başqa cür söhbət eləməliyəm. Yəni deyir, həqiqətən hörmətli insanlardan biridir. Dedim, yaxşı. Gələndə nə bir dənə bir kəlmə ona qulağına söz pıçıldayacam. Həqiqətən hörmətli insanlardan biri olub olmayacağını fikirləşəcək. Sür tez ol. Biraz tez getməyə lazımdır, deyir balıqçı rəis yoldadır, gəlir. Biz də görərik, birdən sonra zibilə düşərik. Hələ ki mən o vəziyyətdə deyiləm ki, ondan görüşüm. Tez ol. Of, namat qarab qalsaydı, rahat olardı. Bu nədir? 1-2. Getdik. Gəldim, satdım deyəsən. Uyda. Dedim, aybəklə, petrolun yanında gözləyirəm. Hə, bu maşındır. Gözləyirəm, elə yerdə saxlayım ki, rahat olsun. Sonra qapını açaq, qapımız açılır, üstü aşağı normal şəkildə. Aha, rəis gözlədiyiniz adam gəldi. Salam qardaş, rəis deyir keçsin otursun içərdə, nə söhbəti varsa eləsin, keçsin. Qoşuysun rəis, oturaq S-klasda. Əvvəllər bizim də var idi bundan. Salam əleyküm, xoş gördük, necəsiz? Adınızı öyrənə bilərəm? Salam, adım Əlidir. Bakıda çox işlər görmüşəm, kimdən soruşsan, Maybək Əli tanıyacaqlar. Tanış oldum, mən də boz, köhnə boz, Rusiyada güclü iş adamı olmuşam. Azərbaycanda da çalışmışam, nəsə eləyim, amma alınmayıb. Mənim də adım Avtoritet Bozdur. Gəlmişəm bu balıqçı rəisin söhbətini eləməyə. Eşitdiyimə görə sizin qardaşınızı qaçırdıb, yəni sizin xətrinizə dəyib. Mənim də vaxtında çox xətrimə dəyib o, həmin ki balıqçı rəis. İstəyirəm sizlə birləşim, onu məhv eləyək. Nə deyirsiniz? Eşitdiyimə görə qardaşınızı oğurlayıb atıb dənizə, 20-25 dəqiqə suyun içində saxlayıb, sonra maşını fırladıb. Yəni mən sizi bu boyda adam kimi yəni yaraşdırmaram da qardaşınıza belə hərəkət eləsinlər. Şəxsən mənə qarşı elə hərəkət olsaydı o balıqçı rəisi saxlamazdım yerində. Əslində düzdür, biraz hörmətsizlik eləyib bizə qarşı. Amma bu o demək deyil ki mən ona nəsə eləməliyəm. Qardaşım özü qaşınıb, özü hərəkət eləyib, onunla bağlı da yəni mən demişəm ki cəzasını versin. Düzdür, mən onları tanımıram, adın sanını eşitmişəm. Amma yenə də yəni sən deyən də düzdür, onun dediyi də düzdür ki indi birazdan ondan da görüşəcəm. Maşını alıb, maşının pulunu verməyib. O maşında kimdədirsə onu tapacam. O kim tırkalayıbsa onu, kim danışıbsa onun cəzasını özüm verəcəm ki bu söhbətləri onlar yaradıb. O zibli çıxdı deyən gözü görməyib. Düşmənin biri azaymış, ikincisi oldu. Deyən özü söhbət fırladaq, bilinməz. Hə, bildim. O kim idisə, mənim də çox anlayışım yoxdur. Əslində, mən sizin qardaşınızla belə yaxın dostlarla tanışam. Mən də istəməzdim ki, mənim dostuma belə bir hərəkət olunsun. Yenə də sizə deyim ki, nəsə problem falan olsa, ən azından mənə bildirərsiniz. Mən o balıqçı ilə yəni, münasibətim yəni düşmənçilikdir də. Nəsə oldu gözünüzə, balıqçı pis göründü. Xahiş edirəm, mənə bildirin. Biraz yüngülvari dəstəklə, sizin dəstəyinizlə. O balıqçını sıradan çıxartmaq istəyirəm. İndi fikirləşin, mən sizə yenə təklifim buyurdu. Nəsə problemlər zaddan olsa, yəni mənə, nömrəm də budur vizitkam, zəng eləyib, yəni onunla bağlı deyə bilərsin. Yaxşı, olar. Sələ bu qədər, görüşərik, düşə bilərsin. Oy, qardaş, bu nədir sən canım, nə dartır özünü belə. Hayf da, əvvəlki vəziyyətim deyil də, yəni əvvəlki vəziyyətim olsaydı. Prosto yəni sıx, özü sıx, biraz da sıx özü. Hazır rəis, getdik. Mənim də vaxtında şoferim var idi, mənim də vaxtında belə bir maşınım var idi. Hamı sözlərini dartırlar. Nə bilim, balıq, varlı iş adamı, balıqçı, giz-giz atlar. Əvvəlki mənim adım sanım, qardaş. Düzdür, yəni mənim olmayıb, qardaşımın olub. Onu da əlimizdə saxlaya bilməmişik. Sür. Başqa bir şey fikirləşmək lazımdır, tam başqa bir şey. Ya, alınmır, nəsə bunlarla alındıra bilmədi. Onlar başqa bir düşmən vermək lazımdır ki, geçsin onların başı xarab eləsin. Nəysə, biraz da mürvarı araşdıraq, görək nə işinə məşğul olarsa, yəni onların işlərini əksini eləyəcək, 100%. Dostlar, gəldik, çatdıq, çox şükür. Bu var, yandıraq.
Bura bizim köhnə məskənlərimizdən biridir. Yəni dost tanışım verdiyi mənə hədiyyə olaraq evdir. Həqiqətən bizim çox dost tanışımız var. Bizə bir dənə hədiyyə ev vermişdilər. Mən də bura əslində gəlmirdim. Yəni şəhər tərəfə çox gəlmirəm. Ən çox məhəlləmizdə oluram. Dedim hələ gəlmişkən bu evi də ziyarət eləyim. Dənizə yaxındır. Bizim yəni hər bir işimiz yəni dənizə yaxın olmalıdır ki, çünki bizim adımız balıqçı rəisdir. Ona görə də yəni həmişə nə qədər dənizə yaxın olsaq o qədər yaxşıdır. Adımıza sanımıza görə. İki dənə maşını saxlamağa yer var. Rahat söhbət eləmək üçün də yəni imkan olur məncə. Nəsə bir dənə gedək verdiyi konuma balıqçı rəis konuma çatıb. Rəis 5 dəqiqə çatdıram sonra. Qardaşım belinə sür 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 komfortdayıq. O sır həqiqətən də yəni sürmək çətindir ya bunları. Yəni bunların rokları çoxdur. Sürəşdirmək indi normalda 160-170 sıram. Döndərmək biraz çətin olur. Təkərlər də sportiv ne deyil deyə. Standart gündəlik sürüş təkərlərdir. Yol 60-dır. Mən burada sıxıram nə bilim 130-140. Burada 125 göstərir. Yuxarıda 24 göstərir. Bu nədir ki? Boşa çıxmadım. Sən deyirəm balıqçı rəisə baxıyor. Maşallah bizim yəni bu boyda rəisi öz ayağına çağırır ki, plan yerdə gəl görüşək. 2 dəqiqəyə çatırıq, az qalıb. Və dostlar, balıqçı rəisin məhəllə senaryosunu bəyənirsinizsə, yüngülvari bir dənə orada 1K like'ımız olsun, bəs eləyir mənə. 1K, ondan çox istəmirəm. Aşağı olanda yüngülvari adam həvəs ölür. İzləmələr çoxdur, yəni həqiqətən, yəni görürəm ki, baxırsınız. Amma like'ımızı da əsirgəməyin, yəni bilirəm, televizordan falan baxanlar var. Yəni telefona əgər imkanları varsa, telefondan keçib like eləsinlər. Rəis gəldik, çatdıq. Oy da, bu hara gətirdi, saldı maşını. Palçıq olacaq maşını aldı. Nəysə, çatmışıq demələr ki. Hop, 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 yavaş, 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 yavaş. Oy da, bu maşında da belə. 47, balıqçı rəis 100. Yaxşısın. Gəldilər, çatdılar deyəsən. Salam qardaş, rəis deyək etsin, otursun içərdə. Ay, sürücü, sən get o tərəflərdə fırlan, başqa işin söhbətin olmasın. Getdin, 5 dəqiqə çağıracam səni. Bir dənə rəisdən icazə alım, belə yəni getsəm mənə problem olar. Ay, rəisivu sənə, sənə rəisivu qataram. Deyirəm, get orada fırlan, mənə başımı xarab eləmə. Ay, sən ərəb, kimdirsə konkret yəni, qas, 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 qaqaş. Sonra zibili zadı çıxar, normal imkan zadı var bunun 100%. Ay, mənə sürücüm niyə göndərdik, həp bu? Gək görün bura. Allah bunların başı gedib Allahın olsun. Hə, düş görüm aşağı. Mə əlzad eləməyinə bax, hə, qapını aç görüm. Düş görüm aşağı. Özlərin şişirdibləri konkretləri belə də olmalı. Düş görüm aşağı. Ayağın dəysin palçığa bir. Oturmusan S klasında. Elə bilirsən ki, bomba həyat yaşayırsan. Düş aşağı. Başa düşmədi. Bu nə hörmətsiz gəlirsiz mənə qarşı. Mən sənə deyirəm keçin oturun içəridə. Normal söhbətimizi eləyək. Ağlama, ağlama. Oturmusan nə olsun səhərdən axşama kimi maşının içində. Ayağın biraz palçıq görsün. Gəl görüm bura. Həqiqətən bayaqçı dediyi kim var imiş ha. Düşmən olması adamdır. Prostuna söz kimdən qorxusuz adı yoxdur bunun. Hə, balıqçı. Sən əslində heç görməmişəm, tanımamışam. Amma adın sanın gəlib bizim yəni territoriyaya qədər çıxıb. Qəşəng maşınların olur, nə bilim, obyektlərin olur, hörmətim var, adamlarım var. Prostuna yəni bizdə də yəni az deyil də. Hə, onun başını bırax sən, pul-mul adam məsələlərini. Sənin qardaşın mənə qarşı, balıqçı rəisə qarşı hörmətsizlik eləyib. Çox pis hörmətsizlik yolumuzda. Mənə deyildi ki, 10 gün ərzində maşının pulunu çatdıracam. Nə ortalıqda maşın var idi, nə də qardaşın. Sonra aparım maşını kiməsə verib. Eşdiyimə görə köhnə boss adlandıran bir şəxsə gedib maşın. Yəni onlar da mənim böyük düşmənlərimdir. Mənim düşmənimlə işləyən adam mənim də qardaş düşmənimdir. Açığın deyim sizə. Mən burada heç kimi tanımıram. Yəni bilmirəm siz kimsiz, kimlərdənsiz, nə qədər adamınız var, necə adamınız var. Amma konkret yəni bizə qarşı olan hörmətsizlik mənə xoşuma gəlmədi. Ona görə də sənə qardaş vaxtım dənizə 25 dəqiqə zad saxladım orada. İndi demişəm gətirirlər. Olsa ona bir kəlmə deyən ki, ağıllı olsun. Başa düşürsüz məni? 2 gün vaxtınız var. Sizdən kamera götürmüşəm. Kamerini də satsan yəni o qədər pul eləmir. Yəni maksimum 40.000-50.000 manatdır. Yerdə qalan 100.000 manatımı 10 gün ərzində istəyirəm. Gətirdiniz, gətirdiniz. Gətirmədiniz, məni yəni yerimdən tərpətmiş olacaqsınız. Mən çox da çıxmıram yəni öz kəndimdən, öz məhəlləmdən qırağı. Amma mən məhəlləmdən qırağı çıxsam burada sizi yerinə yersan edəcəm. Konkret sözümü yəni çatdırmağa gəldim səndən təkbətək. Görürəm normal maşın sürürsən. Mənə qismət olması maşındır ya bu. Konkret 11SS650 nömrəsin. Nömrəni verərəm sənə, maşını götürərəm özümə. Normal Maybach-dır. Gedər bir 100-150 minə gedər. Normal gedər özü. Yəni deməyim odur ki, o maşının pulun gətirini çatdırın. Hə, balıqçı, deyəsən sən də bizi tanımırsan ha. Mənim o qədər yəni böyük adamlarım var, o qədər tanışlarım var ki, sən heç özün xəyal eləməyəcəyin dərəcədə güclüdürlər. Sən mənə burada nə bilim, dedin görüş keçirməyə gəlmişəm. Mənim əlli başlı deyirsən ki, qardaş, mənim pulumu gətir, mənim maşınımı gətir. Qardaşın da ağıllı olsun.
Qardaşım düzdür, eləyə bilər. Amma sən də qardaşıma vuruq maşını satmağa çalışmışsan. Yəni ona görə də mən sizlə, yəni düzgün danışmayacağam. O kamerini mən istəmirəm açıq. Kamera qalsın səndə. Amma 100 min məsələsində mən razı deyiləm. Bir kəlmə yəni sözümü deyim sizə. Qardaş, mən sənə deyirəm ki, 10 gün vaxtım var. Demirəm ki, sənin ürəyin istəyir gətir yoxsa yox. Deyirəm 10 gün vaxtım var. Davay otur maşında sürücüvə dedilən gəlsin. 10 gün sənə möhlət verirəm. Gedib 100 minimi tap gətir. Mənə daxilisi yoxdur. Yəni siz balıqçı rəisi ilişmişsiniz. Balıqçı rəisində kim olduğunu sizə göstərəcəm. Birincisi göstərmişəm qardaşınız özü yaxşı tanıyır. Lazım olsa sizə də göstərərəm. 10 gün vaxtım var. Gedin də min maşınıva, başa düşürsən, mənim pulumu gətir. Bunlarla ancaq belə qardaş. Bunlarla ancaq belə danışmaq lazımdır ki, bilsinlər ki biz kimik. Yəni bizə durub pul atmağa çalışdılar, nə bilim maşınımızı oğradılar. Qardaşı mənə bu qədər vaxt işiz elətdirdi. İndi mən sizin bilirəm başınıza nətər oynasacağım. 10 gündə vaxt vermişəm qardaş. Gətirdi. Gətirmədi. Nədir ki? Bizim balıqçı qrup, batılmaz bir şeydir yəni. Bunlar kimdir, kimlərdir, yəni mənə fərqi yoxdur. Yavaş-yavaş gedim. Maşınımız palçıq olmasın. Amma palçıq olsa da olar yəni. Çünki bu offroad maşındır. Mən bunu offroad sistemine görə almışam. Bu maşın yəni şəhərdə görkən maşın deyil. Konkret offroad maşındır. Çünki atlanır bu. Bir dənə sizin yanınız. Ver qazı. Ola bu kimdir? Bu nətər danışdı hə mənlə? Konkret bu nətər danışıqdı mənlə? Gözə görmə o vizitkanı götürüm. Zəng eləyim ona. Bu həqiqətən mənədir ki 10 gün vaxtım var pul çatmalıdır. Hərəkəti mən eləyirəm cəmaata qarşı. Sən nətər gəlib mənə belə hərəkət eləyirsən? Oydu görürsən nə oldu dostlar? Nə məsələ oldu? Nə danışdılar? 100% bizim rəisidir ki, yəni bir də belə hərəkət olmasın. Bu milyon faiz elə bilirəm mən. Yəni, çünki bunun qardaşın qaçırdı bunları. Adi adamlardan biri deyil. Nə oldu rəis? Həll eləyə bildiniz məsələni? Həll elədim. Dedim ki, qardaşımın bir də ki belə hərəkət olunsa sizə qarşı yəni konkret müharibə açacağıq. Dedi, hə, üzrü sayın, bir də olmaz. Nəsə sürgüdə obyektə, deyir qardaşımı göndərirəm ora. Deyirəm qardaş, əməlli başdı, yəni bizim rəis ondan danışıb 100%. Çünki mənə qırağı göndərdi ki, yəni onun yanında danışmasın da, birdən nəsə artıq əski söhbət sad olar, mən işlərəm, mən işçiyəm, yəni burada heç nə işilməməliyəm. Rəis bizi gözləyir deyəsən burada. Yəni buna yüngül varı fora verdim. Bizim bu görüm canavar nə işlə məşğuldur, nətər gedir, necə gedir. Siz əslində gördünüz yəni dostlar, keçən dəfəki bölümdə. Baxın yüngül varı da siz loy sürüş eləmək lazımdır da. Yəni bu maşına minmisənsə basmalısan qaqaşım. Getdik. Vay bəki normal gedir onun. V12 motor 100% onda.